hədəfləri yaranda güclü arteriya mərmilərinə məruz qaldıq. Mən orada sağ əlimin sallanmağını gördüm. Hər oğula qismət olmur anadan olduğu gün şəhid olmaq. Mən öldüm. Mən ölməməliydim. ...27 sentyabr hərbi hissəni tərk edən zaman hətta mən bir öz tankımızın üzərində bir şüar mənim nəzərimə çarptı. Mən orada gördüm ki, bizim tankçılar bayraq üzərində şüarı yazıblar ki, ya Qarabağ, ya ölüm. Mən onlara bir irad olaraq bildirdim ki, bu nə yazdı, bura yazmışsınız. Təbii ki, olan zamanda o qədər yüksək, yax, vurğuladığım kimi əhval, yüksək ruh yüksəkliyi vardı. Onlar bir anlıq, belə deyək də, belə sükuta qərq olurlar ki, komandir bizə niyə belə irad bildirir? Dərhalından onlar dedim ki, xeyr, onu çıxardın, ora yazın ki, ya Qarabağ, ya da Qarabağ. Yəni, bizim bir əməlimiz, bir niyyətimiz var. Ya Qarabağ, ya ölüm yox. Biz bir amala, bir niyyətə qulluq edirik. Qarabağın azadlığı uğrunda döyüşlərə qatılırıq. ...28 sentyabrdan Füzuli istiqamətindən döyüşlərə qatıldıq. Mən özüm də bir komandir kimi, təbii ki, özümü o döyüşlərdə, o şəxsiyyətin yanında hiss edirdim. Onlardan ayrı, digər bir yerdə özümü hiss eləmirdim. Və öz şəxsiyyətimlə birlikdə çiğin-çiğinə, yəni hər bir kəsin öz vəzifə borcu olduğu kimi çiğin-çiğinə onlarla döyüşlərə qatıldıq. Düşmənin arteriya mərmiləri çox sürətli şəkildə üzərimizə indirilirdi. Müəyyən atçı silahlardan, texnikalardan biz ateşlərə məruz qalırdıq. Yaralımız olurdu, təbii ki, şəhidlərimiz olurdu. Amma dünyanın heç bir ordusu nə qədər yüksək silaha, texnikaya malik olursa olsun, bu müddət ərzində 30 il bayaq vurğuladığım kimi bir ərazidə məskun alışmış bir, belə deyək, mühəndis istehkam cəhətdən möhkəmlənmiş bir həddi qurğunu yarıb dağıda bilməzdi. Biz o hədəfləri yaranda, həmin həddləri yaranda güclü arteriya mərmilərinə məruz qaldıq. Hətta döyüşlərin ilk günündə mənim özüm düşmənin atdığı arteriya mərmisi nəticəsində boğaz nahiyəmdən qəlpə yarası aldım. Mən özüm öz boğazıma sarğı qoyaraq və öz şəxsiyyətin, döyüşçülərin qabağına çıxaraq onlara bildirdim ki, igidlər, erməni gülləsi bizi yıxa bilməz. Nə qədər bu can, bu nəfəs gedir, gəlir, nə qədər bu baş bədənin üstündədir, biz bir cana min can almalıyıq. Bizim bir zabiti gətdilər, başından qəlpə yarası almışdı. İnansız qəlpə həmin zabitin başının ayəsində dururdu, yarıya qədər girmişdi. Mən onu tez, onu qəlpə başının ayəsində sarğı qoydum və hərbi qulluqçulara, sanitarlara onu dərhal döyüş meydanına çıxarmağı göstəriş verdim. Amma o kapitan, o cənab kapitan döyüşdən çıxmaq istəmirdi. O mənə rəsmən belə deyədə yalvardı ki, xaric elə məni döyüşdən çıxartmıyor. Amma o halda deyirdi ki, o döyüşü idarə eləsin. Çünki artıq o çox güclü qəlpə yarası almışdı. Bir 10 gündən sonra haradasa biz döyüşlərin gedişatında mən gördüm ki, həmin kapitan artıq mənim yanımdadır. ...25 oktyabrda biz düşmənin çox güclü ateşinə məruz qaldı Xocavənd istiqamətində. 25 oktyabr mənim doğum günü idi. Həqiqətən çox güclü ateşə məruz qaldıq. Mən orada
o cülleler bile diye bizim kulağımızın dibinden kestiği zaman ben orada sadece bir söz dedim. Yine cüle cüle. Yani gözlerdim her an artık ben şehadete kavuşacağım. Çünkü öyle bir ateşe maruz kaldık. Tabii ki düşman yükseklerde yerleşirdi. Onların bizi müşahede etmesi çok asanıydı. Sadece ben özüm özüme dedim ki, her oğula kismet olmur. Anadan olduğu gün şehit olmak. Yani hatta ben o anı böyle düşünürdüm. Hatta ben döyüşlerin gedişatında hərbi qulluqçulara deyirdim ki, təbii ki, erməni daşnaqları bizim bütün torpaqları darmadağın ediblər, evləri yerlə yeksan ediblər. Bütün abidələrimizi, məzarlıqları, dini abidələrimizi, muzeylərimizin hamısını talan ediblər. Biz o həmin ərazilərdən keçdikcə artıq öz yoldaşlarıma deyirdim ki, sürəti artırmaq lazımdır. Artıq biz Şuşaya girməliyik. Artıq biz o düşmənin özü üçün qurduğu o rahatlığı onların əlindən alıb o rahatlığa yiyələnməliyik. Biz bəsdir, belə deyək də, bu çöldə, biyabanda gecələdik. Biz sürətlə irəliləyib, artıq Allah o günü bizə qismət etsin ki, biz Şuşada gecəliyik. Çox təəssüf 26 oktyabr Qırmızı Bazar istiqamətində gedən döyüşlərdə düşmən tərəfindən atılan raket zərbəsi nəticəsində mən çox ağır yaralandım. Yəni, elə yaralandım ki, mən iki döyüşçü yoldaşımı yanımda itirdim, şəhid oldular. Özümlə döyüşü idarə etmə qabiliyyətində olmadım. Artıq döyüşdən uzaqlaşdım, istəmədən. Sadəcə yaralananda, raket zərbəsinə tuş gələndə mən onu hiss elədim, o zərbəni, o ağır travmanı hiss elədim. Sadəcə bir kəlmə dedim, o mənim yadımdadır. Sadəcə onu dedim ki, mən öldüm. Mən ölməməliydim. Özüm-özümə belə dedim. Çünki, yenə bir yaxud vurguladığım kimi, o ölmək belə mənə pis təsir edir ki, mən Şuşa uğrunda döyüşə girəcəkdim. Şuşanı biz düşmən tapdağından azad edəcəkdir. Yəni, o qədər ağır yara alsam da, mən beynimdə bütün bunları müzakirə edirdim. Mən niyə öldüm, mən niyə vuruldum? Və bunları deyə-deyə mən özümdə qüvvə toplayıb bir dəfə ayağa qalxdım. Ayağa qalxdım, amma özüm ayaqlarım üstündə dura bilmədim. Açdım. Amma yenə özümə qüvvə toplayıb bir də ayağa qalxdım. Mən artıq ayağa qalxanda düzdür. Çox görmək, çox məhdud idi. Mən orada qollumun, sağ əlimin özüm sallanmağın, onlar tutan yerdən sallanmağını gördüm. Öz üzərimdə olan, bədəndə olan ağrıları hiss elədim. Qostolda mən artıq koma vəziyyətindən ayılandan sonra düzdür, tərpənə bilmirdim. Amma mənim yadımda idi, mən döyüş meydanda yaralandı, qolumun, sağ əlimin sallanmağı mənim gözümün qabağında idi. Sadəcə həkimə mən gözlə işarə elədim, danışa bilmirdim. Əlimi gördüm, o mənə cavab vermir. Bir 3-4 gündən sonra, biraz özümə gələndən sonra həkimdən soruşdum, sağ əlimi soruşdum, hiss eləmirdim. Mən təbii ki, özümlə görə bilmirdim, baxa bilmirdim, nə də əlimi hiss eləmirdim. Sadəcə məsum maraqlı idi. Mən həkimə sual verəndə həkim mənə cavab vermədi. Mən ona dedim ki, siz niyə cavab vermişsiniz ki, bu, təbii ki, bu, bunsuz mümkün deyil. Mən ona görə heyfsilənmirəm. Həkimə də belə xoş təəssüratla deyim ki, mən ona görə soruşmuram. Bu, əlbəttə ki, biz bu torpaqları azad eləməkdən ötürü hər bir biz and içmişik ki, torpaqların azadlığı uğrunda son damla qanımıza qədər döyüşəcək. Ondan sonra həkim dedi ki, bəli, sizin barmaqlar amputasiya olunub, qəlbə aparıb onları filan fəsməkən. Dedim, çox gözəl. Bizə ağlamaq yaraşmır. Mənim açıqdır da, yaylıq alıb əlimizə ağlayan vaxtımızdır. Bizim əlində yaylıq olub bizi gözləyənlər arxadadır. Elədir, ayıq. Mən şəhid oldum, salavatı çevir, irəli.